Xüsusi karantin rejiminin növbəti yumşaldılma mərhələsinin 3-cü günündəyik. Bugün koronavirus infeksiyasına 162 yeni yoluxma faktı qeyd alınıb, 361 nəfər müalicə olunaraq sağalıb. Yəni, sağalanların sayı, yoluxanların sayını azı 2,2 dəfə üstəliyib. Bu, müsbət tendensiyadır. Lakin, əvvəlki praktikaya istinadən müəyyən düşündürücü məqamlar da var. Bugünkü verilişimizdə vaksinasiya prosesinin hazırki mərhələsini də müzakirə edəcəyik. Xoş gördük, hörmətli tamaşaçılar. Müzakirəyə dəvət etdiyimiz qonaqlara gəldikdə, onlar Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə, Milli Məclisin deputatı İlham Məmmədov, First News-un baş redaktoru Rəhman Hacı və fəlsəfə elmləri doktoru Profesor Qabil Hüseynlidir. Xoş gəlmişsiniz, təşəkkür edirəm dəvətimizi qəbul edib sözünüzə gəldiyinizə görə və şərti olaraq elə verilişimizin müzakirəsini iki hissəyə ayırardı və ilk olaraq istəyərdim vaksinasiya məsələsi ilə başlayaq. Ona görə ki, müxtəlif dünya ölkələri bu prosesin müxtəlif mərhələlərində idisə doğru olar və Azərbaycan da təbii ki, bu prosesdən kənar deyil. Dövlət başçısı tərəfindən əmək platformalarda dəfələrlə çağırış da müzakirə olundu və mən iki tarixə qayıtmaq istəyərdim. Onlardan birincisi 24 sentyabr tarixidir. Prezident İlham Əliyev hələ o vaxt deyirdi ki, vaksinin əlçatanlığı və ədalətli paylanılmasının təmin edilməsi əhəmiyyətli məsələdir və ən az inkişaf etmiş ölkələr onu pulsuz əldə etməlidir. Bu baxımdan burada əlavə nəzarət mexanizmləri yaradılmalıdır. Dekabrın 3-ü BMT Baş Assambleyasının xüsusi sessiyasındakı çıxışından bir hissəyə baxaq. Biz bu prosesdə Ümumdünya Səhiyyə Təşkilatının əlaqələndirmə səylərini yüksək qiymətləndirir və vaksin hazır olduğu zaman təşkilatın insanların belə bir vaksinə bərabər çıxışının təmin edilməsində rolunun vacibliyini vurğuluyuruq. Və son iki ay ərzində artıq dünyanın müxtəlif ölkələrində bu vaksinasiya mərhələsinə başlanıldı və mövcud vəziyyətlə bağlı Prezident İlham Əliyev çıxışında bəzi məqamlara toxunub, bir iqtibasa nəzər salaq. İnkişaf etmiş ölkələr dünya əhalisinin 14%-ni təşkil edir. Halbuki inkişaf etmiş ölkələr bugünə qədər dünya vaksinlərinin 53%-ni sifariş ediblər. Yəni, bu yenə də ədalətsizlik, qeyri-bərabərlik. Moderna vaksini var, Amerika istehsalı səhv etmirəmsə. Moderna vaksininin 98%-ni zəngin ölkələr sifariş ediblər. Pfizer, Avropa istehsalı vaksinidir. Pfizer vaksininin 96%-ni zəngin ölkələr sifariş ediblər. Yaxşı, bəs kasıb ölkələrin vətəndaşları nə etməlidirlər? Xəstələnməlidirlər və onlar xəstələnəndə onların ölmə ehtimalı daha böyükdür. Çünki o ölkələrdə səhiyyə sistemi müqayisə edilməz dərəcədə geridə qalıb inkişaf etmiş ölkələrdə. Ona görə bax, bu məsələlər haqqında biz danışmalıyıq, bunu gizlətməməliyik. Xatırınızdadırsə, pandemiyanın ilkin mərhələsində dünya ölkələr arasında, hətta bəzi tibbi avadanlıqların, məlumatların hətta bölüşdürülməsində bəzi ölkələr tərəfindən mənimsənilmə də olmuşdu. Biz artıq bunu vaksinlərin bölüşdürülməsi periodunda daha fərqli formada görmüş oluruq. Ədalətsiz bölgü buna deyək, yoxsa ikili standart deyək və yaxud o merkantil maraqlardan buna yanaşma deyək. Bu məsələyə münasibətinizlə başlamaq istəyərdik. Biz bunu necə qiymətləndirir, niyə hazır ki proses baş verir və bu vaksinlərə çıxışı daha məhdud olan ölkələrin bu ədalətli bölgədə yer alması üçün hansı təkliflər ola bilər, nə etməliyik? Çox sağ olun, çox maraqlı bir məqama toxundunuz. Əslində, ədalət prinsipi deyilən bir məqama toxundunuz və möhtərəm cənab prezidentimizin elə qısa çıxışlarında da gördü ki, qəfildən dünyaya təhdidlə gələn bu bəlaya qarşı Azərbaycanın apardığı preventiv tədbirlər, uzaq görən, möhtərəm cənab prezidentimizin uzaq görən bu sayədə olan siyasəti və qlobal təhdidə qarşı həm ölkə daxili, həm də ümumi dünyada bir çağırış edərək
bu bəlanın qarşısını birgə almalı olmalımızı bir bəyan etmişdi. Və bilirsiniz ki, bu günlərim artıq bu pandemiya qarşı mübarizənin belə deyərəm ki, o zirvəsinə gəlib çatmışıq. Artıq bunun peyvəndlə sona yetirilməsi üçün bir məqam gəlib yetişibdir ki, dünya bundan istifadə etməlidir və bu günlərim möhtərəm cənab prezidentimizin də qeyd etdiyi kimi ədalət və ədalətsizliyə yol verilməməlidir. Çünki bu bəşəriyyətin xilası üçün olan bir məsələdir. Və heç də təsadüfi deyil ki, siz qeyd etdiniz. Hələ sentyabr ayında möhtərəm cənab prezidentimiz bildiyiniz kimi bu çağırışla çıxış edərək bəyan etmişdi ki, yəni müxtəlif beynəlxalq platformalarda biz artıq belə deyək ki, peyvəndlənmə strategiyasına hələ o vaxtdan başlamışdıq və həm də dünyaya çağırış etmişdik. Deməli, biz Azərbaycan o dövlətlərdəndir ki, ilk olaraq COVAX proqramına qoşulmuş bir yəni, ölkəyik. COVAX proqramı, yəni platforması beynəlxalq deməli peyvəndləmə alyansı və pandemiyalara qarşı qlobal alyans və Ümumdünya Səhiyyə Təşkilatının birgə yaratdığı bir platformadır ki, Azərbaycan buna ilk qoşulan ölkələrdəndir. Və mahiyyəti də ondan ibarətdir ki, bu müxtəlif texnologiyalar vasitəsilə peyvənd namizədləri içərisində daha yaxşısını, daha keyfiyyətlisini seçmək imkanına malik olan çox geniş bir deməli sxemaya malik, deməli şəraitə malik olan bir platformadır ki və bunun digər mahiyyəti isə məhz vaksinlərin ədalətli bölüşdürülməsi məsələsidir. Yəni, dünyanın xilası üçün inkişaf etmiş ölkələrlə yanaşı, əhalisi deməli, yəni o maliyyə baxımından zəif olan ölkələrin də buna əl çatanlığının təmin olunması vacibliyini qeyd edən bir platformadır. Təbii ki, bu qeyd etdikləriniz nəzəri cəhətdən çox ideal bir məsələni mahiyyətini açmış olur. Amma reallıqda biz onu görürük ki, bəzi ölkələrin timsalında öz ehtiyaclarından iki dəfə, hətta dörd dəfə artıq o peyvəndləri əldə edirlər. Bu, Biz ayın birində deməli Abşeron Mərkəzi Xəstəxanasının açılış namazı möhtərəm cənab prezidentimizin doğrudan da bu məsələdə həm bir vətəndaşa insan olaraq, həm bir böyük bir beynəlxalq təşkilatın, yəni ki, BMT-dən sonra ən böyük təşkilat olan qoşulmama hərəkatının sədirliyi edən Azərbaycan bir ölkəsi kimi bu həyacanını və bu narahatçılığını bildirdi ki və orada qeyd etdi ki, bir çox ölkələr, yəni ümumi zəngin ölkələr belə deyək ki, əhalinin 14%-ini yəni təşkil edir və artıq bir çox vaksinlərin demək olar ki, böyük bir hissəsini alıblar və eyni zamanda Kanada kimi, məsələn, ölkə adı da çəkildi və burada bu əhalisindən 3-4 dəfə artıq olaraq vaksinlərin deməli sifarişini veriblər. Ancaq çox təəssüf olsun ki, bu belə olmamalıdır və bəzən olur ki, ədalətsizlik o özü o dünyada bu baş verən proseslərin, yəni deyirlər ki, mutasiyası olacaqdır və hətta bu günlər cənab prezidentimizin dilə gətirdiyi məsələni Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru bu gün dilə gətirir ki, bəs peyvəndlərin bu səviyyədə, yəni əl çatanlığının təmin olunmaması virusun yeni mutasiyalarının və yeni problemlərin ortaya çıxmasına gətirib çıxardacaqdır. Təşəkkür edirəm. Qarın mən, biz bu məsələyə həm də o peyvəndlərin daha artıq əldə edilməsi ilə bundan sonraki mərhələdə o təsir rıçaqları mexanizminin qurulması kimi də baxa bilərik, yoxsa necə? Sözsüz, bu saat dünyada 30-a yaxın ölkə vaksin istehsal edə bilir. Amma sizin də dediyiniz kimi, bunların içərisində bir neçə ölkənin istehsal etdiyi vaksin daha etibarlı və o zəngin ölkələr tərəfindən daha çox sifariş edilir və alınır. Bəli, yerdə qalan ölkələr əgər belə deyək, özləri istehsal edə bilməsələr də, o zəngin ölkələrin istehsal etdiyi məhsullardan deyil. Tutalım ki, 30 dediyim ölkənin müəyyən parametrlərə cavab verməyən vaksinlərindən də alıb istifadə edə bilərlər. Amma hər halda sizin dediyiniz sözə mən qoşuluram, dünyada ümumiyyətlə vaksinlərin bölüşdürülməsi və ədalətli surətdə paylaşdırılması üçün bir mexanizm, bir rıçaq qurulmasına ciddi ehtiyac var. Və burada varlı, zəngin, kimin pulu çoxdur, kimin pulu azdır məsələsi ön plana çıxmalı deyil.
Əksinə, yəni o kommersiya maraqları ən axırda olur. Çünki bu bəşəri bəladır və ahəngliyi pozulur. Yəni bəşəriyyətin ahəngliyi pozulur. Bəli. Yəni sosial ədalət prinsiplərinə ciddi surətdə əməl edilsə və bu doğrudan da bizim qarşımıza qoyulan məqsəd pandemiyanın axırına çıxmaqdırsa, burada ayrı seçkiliyə, üzgörənliyə yer verilməməlidir. Burada bütün ölkələr, varlı və yaxud yoxsul ölkələr hamısı eyni cür nəzərə alınmalı. Çünki ümumbəşəri immunitetin möhkəmləndirilməsindən, yaradılmasından söhbət gedirsə və pandemiyanın kökünün kəsilməsi qarşıya məqsəd qoyulubsa, məhz ədalət prinsipi ön plana çıxmalıdır. Təşəkkür edirəm. Rəhman bəy, müsahibədə qeyd olunan məqamlardan biri də bu qlobal media holdinglərində bu məsələlərin üzərindən ötəri keçirilməsi və bəzi hallarda ümumiyyətlə bu məsələnin olmamış kimi qeyd olunmaması bildirildi. Birlik, informasiyanın davamlı artırılması bu məsələnin həllinə necə təsir göstərə bilər fikirlərinizi öyrənmək istəyərdik? Bu media holdinglərin ümumiyyətlə aparıcı dövlətlərin media qurumlarının tam obyektivliyinə inansaydıq, bu hardasa sadə löflü olacaqdı. Sözsüz ki, onlar müəyyən maraqlara qulluq edirlər. Heç bunu mənim fikrimcə son vaxtlar heç gizlətmirlərdi belə. Çünki vətən müharibəsi ərzində biz bunun bariz belə deyək, nümunələrini görmüş olduq. Yəni, açıq-aşkar yalanı tirajlayırdılar, erməni mövqeyini təbliğ edirdilər. Bəzən də həqiqətə göz yumurdular və s. və ilax. Yəni, bu aydın məsələdir ki, orada müəyyən maraq qüvvələri var və onların da media holdinglərin siyasətinə ciddi təsiri var. Ümumiyyətlə, mənim fikrimcə, siz çox vacib məsələyə toxundunuz və cənab prezident də öz müsahibəsində bu məsələyə xüsusi diqqət ayırdı. Fikrimcə, bu ədalət, mərhəmət və bu tipli prinsiplərdən, dəyərlərdən biz danışanda nəzər salmalıyıq bugünkü dünyada liderlik krizisinə. Mənim fikrimcə, bu ən böyük problem məhz budur. Çünki özlərini dünyanın liderləri, aparıcı qüvvələri adlandıran ölkələr və həmin ölkələrin başında duran siyasətçilər belə bu yükü apara bilmirlər görünür ki. Və çətinliklə, ümumiyyətlə lider adlandırıla bilərlər. Bu barədə müzakirələr hal-hazırda qərbdə də aparılır, həmin dövlətlərin qeyri-mainstream, belə deyək, media platformalarında müəyyən diskusiyalar gedir, sosial şəbəkələrdə və pandemiyanın birinci günündən siz çox gözəl burada göstərdiniz, yəni cənab prezidentin çıxışlarında davamlılıq var idi. Yəni, o eyni, ümumiyyətlə, eyni, demək olar ki, eyni mesajı dəfələrlə təkrarlamışdı fərqli platformalarda. Deməli, BMT-nin görüşlərində, digər beynəlxalq qurumlarının məclislərində, onlayn formata keçirilən görüşlərində, daxili mediada. Yəni, bu onun göstəricisidir ki, bu siyasətçinin konkret bir mövqeyi var. Bu mövzu ilə bağlı. Amma biz nəzər praktik iş üçün çağırış var burada. Amma biz nəzər salsaq, böyük dövlətlərin mövqeylərinə, belə dırnaq arası mövqeylərinə nə baş verdi? Pandemiya başlayandan sonra ilk növbədə öz sərhədlərini bağladılar. Özlərini digər dünyadan təcrid etdilər. Bəli, kənarlaşdırdılar hamısını ki, bizim işimiz bizim işimizdir, sizin problemləriniz o sizin problemlərinizdir. Liderlər özlərini belə aparmırlar. Bu, liderlik deyil. Çünki lider qapanmır heç zaman. Ehtiyacı olanlara əl uzadır. Bunu biz bizim prezidentimizin çıxışlarında görürük. Çünki o, Azərbaycan adından təkcə danışmır. Azərbaycanın əslində ciddi bir problemi yoxdur. Çünki qeyd etdiyiniz kimi imkanı da var istənilən vaksinanı almağa. Əhalimiz də o qədər böyük deyil. Yəni, 10 milyon vaksin Azərbaycan üçün o qədər də ciddi problem deyil. Mən əminəm ki, biz vaksinasiya problemsiz yəni keçirəcəyik. Nə olur olsun. Hal-hazırda o təkcə Azərbaycanın səsi deyil. Yəni, Azərbaycan o böyük bir hərəkatın, indi biz bu il sədri idik, həmin qoşulmama təşkilatının. Yəni, o böyük sayda dövlətlərin səsi idi əslində. Və mənim fikrimcə, cənab prezident, o sözünü deyə bilməyən, bəlkə imkanı olmayan,
xalqların, millətlərin, dövlətlərin hal-hazırda mesajını dünyaya çatdırmış olur. Çünki yenə də mən bunu qeyd eləmək istəyirəm. Liderlik məhz budur. Ona görə də mən yenə də hesab eləyirəm ki, müasir dünyada ən böyük problemlərdən biri də məhz budur ki, siyasətdə demək olar ki, böyük dövlətlərdə liderlər qalmayıb. Nəzər salın elə Kanadanın özünə. Bəli. Onların baş naziri özünü son illər sanki bir müğənni kimi aparırdı, rock ulduzu kimi aparırdı. Bütün sosial şəbəkələrdə cavan-cavan qızlar, oğlanlar onun barəsində mesajlar yazırdılar. Konkret dünya problemlə üzləşəndə Kanadadan başqa hər hansı dövlətin, hər hansı xalqın, millətin problemi ümumiyyətlə narahat eləyirdimi bu adamı? Justin Trudeau-nu bir dəfə də çıxış eləyibmi? Amma biz nəzər salsaq xırda dövlətlərə, balaca dövlətlərə, Yeni Zelandiya kimi və s. görəcəyik ki, liderlər oradadır. Azərbaycandadır, Tayvandadır, bəzən bəzi ölkələrdədir, hansılar qərbin və böyük dövlətlərin xoşuna gəlməyə bilər. Yəni, mənim fikrimcə bəs bu məsələyə biz bu prizmadan da baxmalıyıq. Yəni, bu çox maraqlı təhlil üçün, müzakirələr üçün maraqlı mövzulardır və mənim fikrimcə bu gələcəkdə müzakirə predmeti ola bilər. Həm də ölkə başçısı kimi, ölkə başçısı kimi, lider kimi, hələ mart ayında Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasında, yəni dövlət başçıları səviyyəsində bu məsələ ilk dəfə möhtərəm cənab prezidentimiz tərəfindən qaldırıldı. Hansı ki, o vaxtı siz dediyiniz kimi sərhədlər bağlanırdı, hamı özünə qapılmışdı. Ancaq cənab prezidentin ilk çağırışı oldu hələ mart ayında. Çox düzgün İlham əmr vurğulayıb, ondan başqa BMT-nin xüsusi sessiyasının təşəbbüsləri kimdir? Cənab prezident. Və hətta onu qəbul etmirdilər. Çünki belə bir fikir stereotip formalaşmış ki, belə tədbirləri yalnız böyük dövlətlər keçirə bilər. Haradadır bu böyük? Siz dediyiniz kimi, Kanada, buyurun, baxın. Və bu təşəbbüs onlardan gəlməlidir. Bu stereotipləri cənab prezidentimiz qoşulmama hərəkatının sədri kimi darmadağın etdi. Və bu təşəbbüs Azərbaycandan gəldi. İcazə verirsəniz, bu pandemiyanın birinci mərhələsi olanda, keçən il, məsələn, mart ayına doğru belə bir fikir yayılmışdır ki, yay aylarına doğru pandemiya zəyifləyəcək. İndi əsas məsələ post-pandemiya dövrü, dünya necə olacaq? Və bu dünyanın yenidən qurulması, bu dünyada yeni düzən məsələsi ortaya çıxmışdı və s. Bu əsasən filosofların, sosioloqların, müxtəlif peşə sahiblərinin müzakirə mövzusu idi. O zaman mən özüm də belə fikirləşirdim ki, pandemiya insanlığa böyük bir dərs verəcəkdir. Bu dərsdən ibrət götürən insanlar daha humanist olacaq, bir-birinə daha qayrıkeş olacaq. Həm də dünyanın böyük fəlsəfi və sosioloji məktəbləri də dünya düzəninin gələcək mənzərəsini cızanda çox belə nikbin bir dəyərlərdən danışırdılar. Dünyanın bir-birinə yaxınlaşmasından, xalqların bir-birinə yaxınlaşmasından, xalqlar arası qarşı durmanın səngiməsindən, bir sözlə dünyanın tamamilə yeni dəyərlər üzrə köklənməsindən danışırdılar. Amma indi biz müzakirə etdiyimiz məsələ göstərir ki, filosoflar xeyli qabağa qaçıblarmış, sosioloqlar xeyli qabağa qaçıblarmış, dünya heç də bizim düşündüyümüz istiqamətə getmir. Həm də hazırda o dünya ölkələrinin davranışları bu mərhələdən sonra o ölkələr arası, dövlətlər arası münasibətlərin də yəqin ki, bir hissəsini təşkil edəcək və Rəhman müəllim öz çıxışında vətən müharibəsi kontekstində də toxundu və biz elə Kanadanın timsalında məhz bu haqq, ədalət işinə münasibətdə görmüşdük. Hansı ki, dövlət başlığı çıxışında məqama toxunmuşdu. Həmin iqtibasa bir daha nəzər salaq qayıdacaq. Bu yaxınlarda verilən məlumata görə Kanada 154 milyon əhali üçün vaksinlər sifariş edib. Kanadanın əhalisi 38 milyondur. Yəni, bu ölkə, bu ölkənin hökuməti, hansı ki vətən müxaribəsi zamanı sırf erməni pərəst mövqə sərgiləyirdi, işxalçıları dəstəkləyirdi, bizim haqq işimizə kölgə salmaq istəyirdi və hətta Bayraktar pilotsuz uçuş aparatlarının kameralarını Türkiyə ixrac edilməsi ilə bağlı embargo qoymuşdur, tamamilə əsassız. Həmən bu ermənipərəst ölkə 154 milyon vaksin sifariş edir, onun pulunu verir, öz əhalisinin sayı 38 milyondur.
Yəni 4 dəfə çox. Deməli 120 milyona bu vaksin çatmayacaq. Onlar almayacaqlar. Onlar xəstələnəcəklər, öləcəklər. Onların vecinə deyil. Onlar ancaq egoist belə hisslərə qapılaraq öz maraqlarını təmin etmək istəyirlər. Bu həm də demokratik dəyərlərə yenidən baxılmasını zərur edir cəmiyyət arasında, yoxsa necə düşünürsünüz? Bilirsiniz, ədalətsizlik. Onsuz da dünyada biz ədalətsizliyin şahidi ola-ola gedirik. Elə Böyük Vətən müharibəsi dövründə dünya dövlətləri... Elə bildim, üzr istəyirəm, deyəcəksiniz, həm də gəlmişik. Bəli. Gəlmişik və gedirik. Və təbii və davam edir. Və dünya dövlətləri, bir çox beynəlxalq təşkilatlar özlərinin imza attığı beynəlxalq humanitar hüququn normalarının əksinə getdilər. Özlərinin imza attığı qərarların əksinə getdilər və əslində insanlığın əleyhinə getdilər, haqqı müdafiə etmədilər və demokratik dəyərlər, insan haqları pozuldu. Amma indi o gedirik məqamında, cənab prezidentin indi konkret söylədiyi fakt ki var Kanada ilə bağlı, əhalisi 38 milyon olan bir dövlət 154 milyonluq vaksin sifariş edib. Bu təbii ki, burada bu dəyərlərin pozulmasıdır və heç bir ədalətdən söhbət gedə bilməz. Ədalətdən söhbət getmirsə, orada həqiqət və haqq ola bilməz. Əgər Kanada bu 154 milyon vaksini sifariş edib, onun öz ölkəsinin əhalisi üçün lazım olan miqdardan artığını inkişaf etməmiş dövlətlərə vermiş olsaydı, biz bugün Kanada haqqında çox xoş fikirlər söyləyərdik və cənab prezident də onu alqışlardı. Amma nəyi görürük? İnkişaf etməmiş dövlətlər əziyyət çəkməkdə davam ediblər və edəcəklər, belə görünür. Və bilirsiniz, bu vaksinlərin istehsalı və onlara verilən sertifikatlar və onların tanınması həm də onunla bağlı, eyni zamanda onunla bağlı olmalı idi ki, yəni tələblərin biri də bu olmalı idi ki, bu vaksinlərin satışında Ümumiyyə Səhiyyə Təşkilatı özü nəzarət funksiyasını həyata keçirdəcək. Çünki siz fikir verdinizsə, ayın birində cənab prezident Nastibəyə vermiş olduğu müsahibəsində bir çağırış etdi. Gəlin biz Ümumiyyə Səhiyyə Təşkilatına, Birləşmiş Millətlər Təşkilatına çağırış edəyin ki, inkişaf etməmiş ölkələrin də vəziyyətini düşünsünlər və bu vaksinlərin ədalətli bölgüsündə bir nəzarət funksiyasını həyata keçsinlər. Bu, bayaq Rəhman müəllim də qeyd etdiyi kimi, təkcə bir ölkənin liderinin fikri deyildi. Evet. Bu, 120 dövlətə hazırda dövlətin birləşdiyi qoşulmama hərəkatının rəhbəri kimi cənab prezident bunu vurguladı və eyni zamanda mən deyərdim ki, ədalətli bir prezident kimi, ədalətli bir dövlət başçısı kimi, hamını düşünən bir prezident kimi vurguladı ki, bəs onda nə olacaq? Xəstələnəcək və öləcək inkişaf etməmiş ölkələrin evet. vətəndaşları. Və bu şirkətlər, dərman istehsal edən şirkətlər, onlar başa düşməlidirlər ki, bu biznes deyil, bu bəşəriyyatın xilası üçün onların qabağa düşdüyü bir elmi ixtiradır və burada təbii ki, gəlir olacaq. Amma bunun satışında heç olmasa bir müəyyən bir demokratik bir qayda qanunu tətbiq etsinlər, ədalətli yanaşmanı tətbiq etsinlər və bu bölgüdə kim qabağa düşdü, kim pulunu tez verdi, ona satım, canımı qutarım və yaxud da ki, daha çox pul qazanım prinsipi ilə işləmək olmaz. Ona görə mən cənab prezidentin o fikirlərini alqışlayıram və belə hesab edirəm ki, qoşulmama hərəkatının rəhbəri kimi onun vurguladığı fikirlər var ki, gəlin Birləşmiş Millətlər Təşkilatına, Səhiyyə Təşkilatına müraciət eləyin. Evet. Mən ümid edirəm ki, artıq bu müraciətlər elə dünəndən və bugündən başlayıb və bu vaksinlərin bölünməsində bir ədalətli bir qayda qanun təmin olunmalıdır və ədalətli bölgü sistemi həyata keçirilməlidir. Təşəkkür edirəm. Təbii ki, vaksinlərin istehsalı və onun tətbiqinə başlanılması bütün dünya üçün o ümidin daha da böyüməsi və daha əvvəlki həyata daha tez qayıtmamızın o ümidi kimi biz bu məsələyə baxa bilərik. Amma reallıq həm də ondan ibarətdir ki, pandemiya davam eləyir və müxtəlif ölkələrin timsalında biz xüsusi karantin rejimlərinin davam etdiyini və eyni zamanda xüsusi karantin rejimlərinin pozulmasına tətbiq olunan cərmələrin hətta bəzi ölkələrdə daha da artırılması və digər məqamları şahidi oluruq. Və elə bu istiqamətləri özündə əks etdirən əməkdaşlarımızın hazırladığı bir kişi sujet var. Təklif edirəm ki, həmin sujeti izləyək və hazırda bu məsələlərlə bağlı dünya ölkələrində vəziyyət necədir, bir daha
Nəzər sala, daha sonra söhbətimizə qayıdacağıq. Koronavirus pandemiyası ortaya çıxdıqdan bir neçə ay sonra simptomsuz xəstələrin sayı artmağa başladı. Tibb müəssisələri yüklənməsin deyə əksər ölkələrdə bu xəstələr evdə müalicə olunur. Vəziyyəti isə ailə həkimləri nəzarət edir. Lakin xəstəxanada olmamaq hərəkət azadlığı anlamına gəlmir. Simptomsuz xəstələr virus daşıyıcısı olduğu üçün onların müalicə bitənə dək yaşayış yerini tərk etməsi qadağandır. Bəs bu işə necə nəzarət olunur? Başlayıq xəstəliyin ilk aşkara çıxdığı ölkədən. Dünyanın ən böyük mobil rabitə şəbəkəsinə malik Çində xəstələrin izlənməsi üçün texnoloji imkanlardan istifadə edilir. Hazırda beynəlxalq səfərlər bərpa edildiyindən nəzarət daha da ciddiləşib. Karantin şəraitini pozanlar cərimə və ya 3 ilə qədər həbs edilə bilər. Avropa ölkələrində də rejim kifayət qədər ciddidir. Fransa və Belçikada bu nəzarət işinə tibb personalı cəlb olunub. Onlar evdə müalicə olunan xəstələrlə görüntülü danışaraq müalicə prosesini izləyirlər. Yaşayış yerini tərk edən pasiyent barədə məlumat dövlət qurumlarına ötürülür. Bu ölkələrdə maskadan istifadə etməməyə görə 135 avro, karantin rejimini pozmağa görə 200 avro cərimə nəzərdə tutulur. İtaliyada karantin zonasının icazəsiz tərk edənləri 3 ay həbs və ya 206 avro cərimə gözləyir. İspaniyada fövqəladə vəziyyət dövründə dövlət qurumlarının tələblərini yerinə yetirməkdən imtina 1000 avrodan 600 min avroya qədər cərimə ilə cəzalandırılır. Rumıniya və Xorvatiyada karantin qaydalarının pozulmasına görə cərimə məbləği 1515 min avro arasında dəyişir. Virusun qəsdən yayılması cinayət predmetidir. Dövlət büdcəsinin formalaşmasında cərimələrin böyük payı olan Singapurda yolxucu xəstəliklərlə bağlı qanun pozuntusuna görə 7000 dollar cərimə və ya 6 ay həbs tətbiq olunur. Singapurdan çox da uzaq olmayan Avstraliyada özünü təcriddən imtinaya görə koronavirus xəstələri 1 ilə qədər həbs və ya 50 min dollar cərimə oluna bilər. Nəhayət, koronavirusa yoluxma və ölüm sayına görə dünyada birinci olan Amerika Birləşmiş Ştatlarında karantin tədbirləri həm federal, həm də yerli hakimiyyət orqanlarının səlahiyyətlərinə aiddir. Epidemioloji qanunvericiliyin tələblərinin pozulmasına görə fiziki şəxslər həbs edilə və ya 10 min dollara dək cərimə oluna bilər. Hüquqi şəxslərin cəzası isə bəzi ştatlarda 500 min dollar təşkil edir. Son hakimiyyət dəyişikliyindən sonra isə nəzarət daha da ciddiləşib. Vüqar Ələsgərov, Sevil Səfərova, əsas məsələ üçün. İnfeksiya yoluxmuş xəstələrin və evdə müalicə alan xəstələrin cəmiyyət içərisində çıxması və bu virus daşıyıcısı olaraq bu virusun yayılmasında bir element olması xüsusi aktualdır ölkəmiz üçün. Niyə? Ona görə ki, artıq söhbətimizin əvvəlində qeyd olundu. Üçüncü gündür ki, biz növbəti yumşaldılma mərhələsinin şahidiyik. Amma bundan əvvəlki o yumşaldılma mərhələlərində biz bir sıra hallarda mənfi tendensiyanın şahidi olduq. Yoluxma sayında o sağlamların nisbətində daha böyük artım var idi. Hələ ki, bugünə olan rəsmi statistika ən azı 2 dəfə sağlananların sayının çox olduğunu göstərir. Amma istənilən halda burada bir davranış nəzarət mexanizmi də olmalıdır. Sosial mediyadan da izləyirik, açıq mətbuatdan da görürük ki, bəzi hallarda bəzi vətəndaşlar bu virusun daşıyıcısı kimi o məsuliyyətlərini daha az hiss etməkdədirlər. Təəssüflə bu, təbii ki, qeyd olunmaqdadır. Çünki bütün tədbirlər görülür bu, virusun qarşısı alınsın, preventiv tədbirlər, zəruri tədbirlər görülür. Lakin bilərəkdən və yaxud bilməyərəkdən bu prosesin yenidən aktivləşməsinə səbəb olan vətəndaşlarımız da yox deyil. Bunun çıxış yolu nədədir və hazır ki, biz vəziyyəti necə qiymətləndirə bilərik? Ümumiyyətlə, bu məsələ dünya üçün, dünyanın deməli bütün əhalisi üçün bir insan psixologiyası deyilən bir kontekst üzərində qurulur. Çünki xəstəliyə inanmaq, inanmamaq, ona yanaşma və yaxud da o ölkədə, məsələn, tutaq ki, pandemiyanın qarşısını almaq üçün irəli sürülən tədbirlərin özünün o ölkələrin xüsusiyyətləri, mental xüsusiyyətləri nəzərə alınmaqla və yaxud da qanun qaydalara əməl etmə, deməli, nizam intizamının hansı dərəcədə olması nöqteyi nəzərindən yanaşmalarla baxsaq, məsələn, belə deyək ki, tutaq ki, Amerika Birləşmiş Ştatları özünün, tutaq ki, demokratik dəyərlərin belə bir mərkəzi kimi hesab edir və yaxud da digər bir ölkələr. Ancaq ən çox kriminallaşan, tutaq ki, o belə deyək ki, kriminal olan bir yer əhalinin küçəyə, bayrağa çıxmasında müəyyən bir, yəni o qanuna tabi olmayan əhalisi daha çox olan biri. Ancaq şükürlər olsun ki, biz mən müqayisə edəndə, bu mənim təbii ki, həm obyektiv, həm subyektiv fikrimdir. Xəstəliyin ilk başlanan günündən yenə də möhtərəm cənab prezidentimizin və Azərbaycanın birinci vitse-prezidenti xanım Mehriban Əliyevanın əhalimizə müraciəti
bir neçə dəfə müraciəti, yəni bu xəstəliyin qarşının alınması üçün bizim birlik, güclük və həmrəylimizin biz birlikdə güclük şuarı ilə biz yola çıxdıq, yəni ki, bu gözə görünməyən düşmənlə qarşı mübarizə ilə və biz bu şuarla da ondan sonraki, yəni o prosesin içində vətən müharibəsində də biz birlikdə güclük deyə qalib gəldik. Bax, elə bir məqamı da vurguluyum ki, siz o qeydi, bu sualdan əvvəl bir məqam var idi, mən onu nəzərinizə çatdırmaq istəyirəm. Dünya pandemiyadan əziyyət çəkir. Yəni ki, bu hələ nə olacaq, bu bilinmir. Ancaq möhtərəm cənab prezidentimiz o ədalət prinsipinə gətirir ki, BMT-nin 75 illiyi ilə əlaqədar olan keçirilən deməli tədbirdə müraciət etdilər ki, yəni bu pandemiya vaxtı və cənab prezidentimizin özü müraciət etdi ki, atəşkəs rejiminə, ümumiyyətlə, dünyada ümumiyyətlə belə ixtişaş mərkəzlərində bu rəiyyət olunsun. Hətta dünya özü bugün buna rəiyyət etmədi və təbii ki, dünyada buna qarşı yanaşmalar da fərqli oldu. Baxmayaraq ki, Ermənistanın bu müddət ərzində dünya özünə qapıldığı halda pandemiya qarşı mübarizə tədbirlərinin, onun hansı qaydada qabağını almaq, vaksinlər, digər problemlərlə dünya ictimaiyyəti gözünü yumaraq erməni vandalizminin, faşizminin ölkəmizə etdiyi təhdidi biz iki cəhbədə mübarizə apardıq. Amma şükürlər olsun ki, bu prosesdən də biz üzü ağ çıxdıq. Əhali, möhtərəm cənab prezidentimizin, həm Azərbaycanın birinci vitse prezidenti xanım Mehriban Əliyevanın ilkin olaraq o müraciətləri nəzərə alaraq, yəni mən hesab edirəm ki, biz yüksək nizam insan nümayiş etdirdik. Bəli, var idi. Çünki bunun televiziyanda, məsələn, elə bax, bu studiyada biz dəfələrlə olduq, xalqa müraciət etdik, əslində bunun düzdür. Bu kimi hallar var ki, oldu ki, insanlar hətta yoluxmuş halda olduğu belə küçələrə çıxdılar, hətta iş yerlərində oldular. Və bunun üçün də biz, yəni, indi ayrı-ayrı ölkələrin təcrübəsində gördük, hansı səviyyədə olan cərmələr və yaxud da o qadağalar tətbiq olunurdu. Ancaq bizdə də müəyyən təbii ki, qanun o vaxtı qanun olur ki, düzgün, normal işləyir ki, o bizim artıq həyat tərzimizə, vərdişimizə çevrilsin. Və təbii ki, o stereotipləri biz yox etdik və bəli cərmələr Milli Məclis tərəfindən İnzibati Xətalar Məcəlləsində olan dəyişikliklər, cərmələr nəzərdə tutdu, bu cərmələrin tətbiq olunması hətta Azərbaycan televiziyası vasitəsilə ictimailəşdirərək göstərilirdi, hansı qayda qanun. Məsələn, biz görürdük, belə insanlar, məsuliyyətsiz insanlar var idi. Ancaq ümumən məsuliyyətsiz insanlar kontekstini biz insan psixologiyasını əlaqələndirərək bu prosesin bizdə uğurla getdiyini gördük. Möhtərəm cənab prezidentimiz də bir daha qeyd etdi ki, əhalinin dövlətlə bərabər olması, onun çağırışlarına rəiyyət etməsini biz xüsusi qeyd etməliyik. Heç də təsadüfi deyil ki, dünyanın məşhur deməli o rəy və təhlil şirkəti olan Kallafın apardığı təhlillər nəticəsində Azərbaycanda əhalinin dövlətin apardığı bu tədbirlərə qarşı məmnunluğunun üzə dördüncü yerdə olduğumuz yəni qeyd olundu. Və təbii ki, ancaq məsuliyyətsiz insanların hərəkətinin qarşısını almaq üçün təbii ki, İnzibati Xətalar Məcəlləsində olan dəyişikliklər özü də öz effektini verdi. Və bəzən bizim, deməli, müəyyən insanlar tərəfindən mətbuata da insan haqlarının pozulması və bu kimi hallarla əlaqəli fikirlər səsləndirilirdi, bu cərmələr haqqında deyildi. Ancaq cərmələr böyük rəqəmlərdə deyildi. Bizim müqayisə etdiyimiz o ayrı-ayrı ölkələrdə görülən tədbirlərlə müqayisədə çox aşağı idi və sadəcə bu bir növü o prosesi önləmək üçün bir xəbərdarlıq bir mexanizmi kimi bizdə atılmış oldu. Əslində, sözünüzə qoyduq, o məsələnin kontekstdən çıxarılması o bəzi izlənmə proqramlarına nisbətdə də deyilir. Bu insan hüquqlarının güya ki, sıxışdırılması və s. kimi şərh edilməyə çalışılır. Amma biz dünyanın elə aparıcı ölkələrinin misalında, timsalında biz görürdük ki, bu prosedur, bu praktika tətbiq olunur. Asiya ölkələrinin bəzilərində bu mənzil girişin, blokların ağzının, deməli, qaynaqla bağlanması və yaxud da fiziki vasitələrlə... Bu bəlkə də mental xüsusiyyətlərə baxılmaq, məsələn, cəmiyyəti... O mental xüsusiyyətlər baxımından ölkələrin bu sayədə mübarizəsi fərqlidir. Ancaq təbii ki, biz isə ölkəmizdə bunu hesab edirəm ki, uğurla həyata keçirdik. Cəzanın metodu, mexanizmi kifayət edirmi bu halda və yaxud etmirsə biz nə etməliyik? Təbii ki, artıq bu hüquqi prosedurdan söhbət gedir. Pandemiya dövründə qəbul olunmuş qərarların və qanunun tələblərinin pozulmasından söhbət gedir. Əvvəla qeyd edeyim ki, qanunlar nə qədər sərt olsa da belə, birinci növbədə insanların məsuliyyət hissinin aşılanması çox önəmlidir. Yəni, insanlar olduqca məsuliyyətli olmalıdırlar və
elə bizim ölkəmizdə tutaq ki, operativ qərargahın qəbul etdiyi tövsiyələrə və qaydalara ciddi əməl etməlidir. Amma buna əməl edilməliyində təbii ki, qanun öz işini görməlidir və o baxımdan deməli, pandemiya dövründə Azərbaycan Respublikasının Milli Məclisi tərəfindən həm inzibati xətalar məcəlləsinə, həm cinayət məcəlləsinə müəyyən yeni bəndlər salındı, yeni maddələr əlavə edildi və inzibati xətalar məcəlləsinin 211-ci maddəsi inzibati məsuliyyət yaradan hallara görə, hətta yəqin ki, İlham əlim təsdiq edir, ilk dəfə o fərdlərə tətbiq edilən tutaq ki, maskaya görə cərmələrin miqdarı az idi, 50 manat idi, sonra artırıldı, artıq 100 manat oldu. Bu, ondan irəli gəldi ki, insanlar yəni, yenə də bu məsələnin ciddiliyinə varmadılar və məsuliyyətsiz davranmanı bir çox hallarda biz nümayiş etdirdilər və bunun şahidi olduq. Amma effektivliyi də oldu, effektivliyi oldu və təbii ki, bugün biz küçədə maskadan istifadə etməyən çox az sayılı adamlar görə bilərik. Və eyni zamanda ictimai nəzarət də olmalıdır, ictimai qınaq da olmalıdır. Amma daha çox narahatçılıq yaradan məqamlar, Rüfət müəllim, xəstə insanların bilərəkdən çölə çıxmasıdır. Yəni, bu, əslində, qəsdən törədilən cinayətlər qəbilinə aiddir və insan bilir ki, xəstədir və bunu etməməlidir, o edir. Və belə olan halda onların cəzalanması ilə bağlı Cinayət Məcəlləsinə 139-1-ci maddə əlavə olundu və bu maddənin düzdür, dispozisiyasında müəyyən qüsurlar var. İcazə versəniz, mən bunu deyərəm, çünki hələ pandemiya dövrü davam edir və bu nə qədər davam edəcək, bunu heç kim bilmir. Onun dispozisiyasında göstərilir ki, epidemiya əleyhinə, bu maddənin adı belədir, epidemiya əleyhinə rejimin sanitar gigiyena qaydalarının pozulması və karantin rejiminin pozulması ilə bağlı qəbul olunan maddədir. Burada fərdin, yəni xəstə şəxsin bilərəkdən bu rejim qaydalarını pozmaqla deməli, xəstəliyin yayılmasına səbəb olan hərəkətlər və yaxud da ki, real təhlükə yaratdıqda xəstəliyin yaradılmasına. Və bunun tətbiqi ilə bağlı, istintaq orqanlarının, deməli, bu işin istintaqı ilə bağlı çox böyük çətinliklərlə üzləşirlər. Niyə? Çünki birincisi, zərər çəkənin müəyyən edilməsi qeyri-mümkündür. Cinayət işidirsə, zərər çəkən olmalıdır. Tutaq ki, vətəndaş, xəstə vətəndaş, yaşadığı binanın mənzilindən çıxır, həyətində saxladığı avtomobilindən hansısa sənədi götürməyə gedir və ağzında maska. Bayıra çıxan kimi bunu polis əməkdaşları saxlayır və qaydaların pozulmasına görə məsuliyyətə cəlb edir və işi göndərir istintaqa cinayət məsuliyyətinə cəlb olunması üçün. Burada zərər çəkən kimdir və bunun dispozisiyasında kifayət qədər vaxt ilə aydınlıq gətirilməyib və eyni zamanda onun ictimai təhlükəliliyi məsələsinə baxır. Məsəl üçün, biz sizin telekanallarda görürdük ki, xəstə şəxs hətta avtomobil ilə taksi sürücüsü kimi fəaliyyət göstərdi. Bu, daha çox ictimai təsiri, ictimai dərəcəsi bunun güclüdür. Amma vətəndaş öz evindən çıxıb binanın blokunun tinində dayanıb təmiz hava almaq üçün bir 5 dəqiqə dayanırsa, bu da qaydanın pozulması kimi məsuliyyətə cəlb edilmək adı ilə rəsmiləşdirilib göndərilirsə, bunu istintaq orqanı necə ittiham verəcək və məhkəmə bunu necə qiymətləndirəcək? Burada böyük problemlər var və buna görə mən deyirəm ki, nə qədər ki pandemiya davam eləyir, Cinayət Məcəlləsinin 139-1-ci maddəsinin dispozisiyasına konkretlik gətirilməlidir. Keçək onun sanksiya hissəsinə. Sanksiya hissəsində 2500 manat cərimə, 3 ilə qədər azadlığın məhdudlaşdırılması və azadlıqdan məhrum etmə. Amma ikinci hissəsində qeyd olunur ki, deməli, bu qaydaların pozulmasına görə ölümə səbəb olduqda və yaxud da daha ağır nəticələrə səbəb oldu. Daha ağır nəticələr anlayışı yenə də dispozisiyada kifayət qədər göstərilməyib və bu nədir? İnsan ölümü və ondan sonra daha ağır nəticə. Daha ağır nəticə də onun dispozisiyasında göstərilməlidir. Və burada artıq həbs müddəti 3 ildən 5 ilə qədərdir. Mən sanksiyası ilə razıyam. Yəni, sanksiyalar kifayət qədərdir və biz başqa ölkələrdə baxdıq cərmələrin də tətbiqinə, inzibati xətalar məcəlləsinin 211-inə. İndi əmək haqqını müqayisə eləsək, biz yəni Avropa ölkələrində qədər əmək haqqı almırıq. Ona görə 100 manat cərmənin tətbiqi normaldır. Amma bəzi xəstə insanlar cinayətkarcasına özünə güvənərək, o ictimai yerlərə, çayxanalara, tutaq ki, indi açılıb 2-3 gündə artıq kafelərə gedəcəksə, daha çox insanı yoluxdurma təhlükəsi yaradacaqsa, ərzaq mağazalarına çıxıb gedəcəklərsə,
bu artıq buna yanaşma digərlərindən fərqli olmalıdır. Amma mən bir şey də deyim sizə ki, tutaq ki, belə hallar olub və yəqin ki, gələcəkdə bununla bağlı biz mətbuatda da şahid olacaq. Ailənin xəstə, qoca bir üzvü və yaxud da ki, tək kimsəsiz bir insan hər hansı bir kömək yoxdur, ərzaq daşıyanı yoxdur və o məcburdur çıxsın evin tinindən bir belə deyək, bir xanka çörəyini alsın. Bunun da məsuliyyəti o xaltura eləyənlə eyni məsuliyyət daşıyırmı? Bax, bunlara aydınlıq gətirilməlidir. Və bu, mən belə hesab edirəm ki, qanunda boşluqdur, onun dispozisiyasında boşluqdur, buna mütləq aydınlıq gətirilməlidir. Çünki pandemiya hələ bir neçə ildə gedə bilər, bir neçə ayda gedə bilər. Yer gəlmişkən deyim ki, bu da sevindirici bir haldır. Cənab Prezident də çıxışında dedi və mən onu təkrarlamaq istəyirəm. Dünya əhalisinin artıq 100 milyondan çoxu vaksinasiya olunub. Və yəqin ki, yaxın 3 ayda, 5 ayda bu artıq milyardı keçəcək. Amma bu aylar çəkəcək və bu aylarda da hər hansı bir məsuliyyətsiz xəstə evindən çıxıb, gedib əgər çayxanada, kafedə oturub insanları xəstələndirəcəksə, bunun məsuliyyət məsələsinə baxılmalıdır. Ona görə mən çox istəyərdim ki, Cinayət Məcəlləsinin 139-1-ci maddəsinin həm sanksiya hissəsində, həm dispozisiya hissəsində yenidən bir baxış olsun, o boşluqlar doldurulsun və kimin hansı dərəcədə ictimai təhlükəlilik yaradacağına məhz o məcəllədə konkret bir belə deyək, sərhədlər qoyulmaqla öz şərtini tapsın. Amma yenə də bir cümlə olaraq qeyd edirəm ki, Azərbaycan vətəndaşları belə deyək, sevincək olmamalıdırlar. Bu sərtləşdirilmiş qaydaların yumşalması ilə bağlı əl qol açıb, yenə də ad günləri keçirtmək, restoranlarda şənliklər keçirtmək, nə bilim mən, evlərdə şənliklər keçirtməkdən çəkinməlidirlər. Çünki biz İlham Əlim bayaq dediyi kimi, hamımız birlikdə güclü o zaman olacaq ki, hamımızla birlikdə həm bu qanunlara, həm də operativ qərargahın qarşıya qoyduğu tələblərə əməl edəcək. Onda bu bəladan qutara bilər. Çingiz bəy, hüquqşünas kimi tam təfsilatı ilə məsələyə yanaşdınız. Təşəkkür edirəm. İndi isə bugün əməkdaşlarımız Bakı şəhərində müsahibə götürüblər. Vox Populi deyə bilərik buna. İndi görək, onlar nə fikirləşirlər bu məsələlər barədə? Riayət eləməsək, yenə də artacaq bizim qurbanlarımız, cəmaatımız. Onda yenə də sərt, məcbur olacaq sərt rejimlə üzləşək. Hamımız gərək maska taxaq, sonra məsafə saxlayaq, sosial məsafə, sonra gigiyenaya, təmizliyə riayət edək. Əsas budur. Ölkədə olan bütün qaydaları riayət etsək, sağlam olar, cəmaat da sağlam olar, insanlar sağlam olar və karantin rejimindən də çıxarıq. Bizim də, biz də istəyirik ki, bu rejimdən çıxaq. Çünki maska ilə gəzmək çox çətindir. Xüsusən bəzi adamlara, yaşlı adamlara çox çətindir. Bu qaydalara riayət etməsələr, qaydalar sərtləşəcək. Bəzi adamlara görə də çox insanlar əzab çəkəcək də, əlbəttə ki. Lazımdır ki, qaydalara riayət etsin. Karantin qaydalarına əməl etmək lazımdır ki, tez bir zamanda bu ölkəmiz pandemiya ölkəmizə qutarsın, bitsin. Normal həyata qaydaq. Məsələn, qaydalara əməl etməsək, bizi hansı vəziyyət götürürsün? Qaydalara əməl etməsək... Təbii ki, yoluxmaların sayı artacaq yenə, həmişəki kimi. Yenə sərtləşdirilmiş karantin rejimi. Ondan sonra yenə hər şey qadağa, SMS icazə falan filan. Bu da ki, heç kimə sərf eləmir də yəqin ki, hamı əziyyət çək. Ona görə bacardığımız qədər riayət eləmək lazımdır, maskalanmadır, spirtdir. Yəni, verilən qaydalara riayət eləmək lazımdır ki, bu pandemiya tez bir zamanda bitsin. Respondentlərin böyük əksəriyyəti tez bitməsini istəyir, amma bunun üçün nə edirik? Yəni, buyurun. Rüfət müəllim, mən bu məsələlərə bir cəmiyyət şünas kimi yanaşacaq. Pandemiyanın, hələ pandemiya deməyək, COVID-19 Çinin Wuhan şəhərində başlananda onlar məsələləri gizlətmək xəttini tutdular, xəstələrin sayını da gizlətdilər və Ümumdünya Səhiyyə Təşkilatına məlumat vermədilər. Sonradan da bunun üstü açıldı və bunun artıq bütün dünyaya yayıldığı bəlli oldu. Pandemiya termini işlənməyə başladı. O zaman bizim cəmiyyətimizdə də mən müşahidə edirdim. İnananlar da var idi, inanmayanlar da var idi. Amma hətta həkimlərin içərisində inanmayanlar var idi. Amma mən ölkə prezidentinin, onun xanımı, Mehriban xanımın səylərini gördükdə, gördüm ki, ölkədə pandemiyaya qarşı çox ciddi mübarizə prosesi başlayıb. Xatırlayırsınızsa, o zaman apteklərdə bir maska problemi meydana çıxmışdı. Maskalar çatışmırdı. Dərhal
iş adamlarına, ondan sonra öz xətləriyle göstəriş verdiler. Sumqayıtda 2 dana maska fabriki işe salındı. Evet. Bunun ardınca Gəncədə başka bir maska fabriki işe salındı. Hatta ölkə maska ixrac etməyə başladı. Bundan başqa ölkə bu modul tipli xəstəxanaların tikilməsi prosesinə də sərəncam verildi və bir-birinin ardınca 8 ədəd modul tipli xəstəxana istifadəyə verildi. Diqqəti çəkən cəhət ondan ibarət idi ki, o zamana qədər Azərbaycanda mənim bildiyimə görə cəmi 4 ya 5 nəfəs aparatı, oksigen aparatı var idi. Ola bilsin çox idi, indi mən rəqəmi dəqiq deyə bilmərəm. Qısa müddətdə Avropadan və müxtəlif ölkələrdən ölkəyə ixrac yolu ilə 400-dən çox oksigen aparatları gətirildi. Yəni pandemiya ilə mübarizə və bunun marifləndirmə yolu ilə əhaliyə çatdırılması işi ümumxalq işi işinə çevrildi. Nazirlər Kabinetinin nəzdində operativ qərargah yaradıldı. Yerlərdə də bunun qərargahları yaradıldı. Mən elə sizin bu təşkilatın, ASTV-nin çox böyük işinin şahidi oldum. Çox böyük marifləndirici işinin şahidi oldum. Yəni, dünənə qədər hətta müəyyən şək gətirən insanlar artıq inanmağa və özünü qorumağa, cibində spirt dolu şüşə gəzdirməyə, maska tapmağa başladı. Amma yəni o inamsızlıq faktoru yəqin ki, həm ölkə mediası, beynəlxalq media, ümumiyyətlə hər gün yalnız pandemiya haqqında, koronavirus haqqında məlumatların daha çox aldığının şahidi olurdu. Yəni burada artıq inanıb inanmama bir məsələ, amma qaydalara əməl edib bu ümumi prosesə töhfə vermək məsələsi. Çox məsələlərdə yəni cənab prezident haqqı özü nümunə göstərirdi. Maskanı tədbirlərin birində göstərdi ki, bax mən bu maska ilə gəzirəm və hər yerdə. Ona görə bu yəni biz indi artıq o məlumatın azlığı məsələsindən danışa bilməliyik. Burada hansısa yəqin ki yeni mexanizmdir. Çünki məlumat həm qeyd etdiyimiz kimi həm yerli media orqanları, eyni zamanda xarici media orqanlarına kifayət qədər verilir və hətta artıq spesifik olan terminologiyadan da sadəcə maddə istifadə edir. Hansı ki, bundan əvvəl bu məsələlər haqqında çox belə özəri fikirlərə sahib. Mən onu da vurulamaq istəyirəm ki, BMT-nin xüsusi icrasında pandemiyaya qarşı Azərbaycanın mübarizə təcrübəsi haqqında xüsusi qeyd var. Azərbaycan pandemiya ilə mübarizə sahəsində ən qabaqçıl ölkələr sırasına daxil oldu, onun təcrübəsini hətta öyrənmək üçün bu ölkəyə gələnlər oldu. Yəni, mən demək istəyirəm ki, dövlətimiz, ölkəmiz bu marifləndirmə işi sahəsində də, tibbi maddi texniki bazasının möhkəmləndirilməsi istiqamətində də çox əməli, cəsarətli addımlar atdı və qısa müddətdə pandemiya ilə mübarizənin Azərbaycan modeli formalaşdı. Etiraf eləyək ki, Rəhman mənim, pandemiya epidemiyanın ilk mərhələsində o virusa inanıb inanmama məsələsi var idisa, vaksinasiyanın da ilkin mərhələsində, yəni ötən bir ay ərzində onun effektiv olub olmayacağı müxtəlif konspiroloji fikirlər də var idi. İndi hansı mərhələdir və bundan sonra o informasiya təbliğatı necə qurulmalıdır? Mən çox maraqlı müzakirədir. Yəni, İsmət belə gətirib ki, mən keçən il həmin bu sərhədlərin qapalı olan dövrdə pandemiyanı bir neçə fərqli dövlətdə gördüm, həqiqətən də. Yəni, ilin əvvəlini mən Qabil müəllim qeyd etdiyi kimi, o zaman hələ o qədər də şəffaf deyildi proses və rəqəmlər gizlədilirdi. Mən Singapurdaydım və Singapurdakı tədbirləri gördüm. Mart ayında o zamanki artıq Azərbaycanda ciddi tədbirlər görülməyə başladı. Mən São Paulo-daydım, Braziliyada. Oradakı vəziyyəti gördüm. Ondan sonra Türkiyədəydim və Birləşmiş Ərəb Əmirliklərində. Bu dörd ölkəni və əlavə etsək, bura Azərbaycanı müəyyən trendləri artıq görmək olurdu. Siz qeyd etdiyiniz kimi və hörmətli həmkarlar qeyd etdikləri kimi burada sözsüz ki, həmin cəmiyyətin mədəniyyəti yanaşması çox vacibdir. Ümumiyyətlə, stereotiplərə inanıb inanmaması və s. Yəni, ümumiyyətlə, məlumatı necə qəbul etməsi, bu artıq, belə deyək, hər bir xalqın öz xüsusiyyətləri var, hər bir millətin bu barədə müəyyən xüsusiyyətləri var, stereotipləri də var və dövlətin tədbiq etdiyi həm sanksiyalar, həm qaydalar çox vacibdir. Mən bir nümunə gətirəcəm.
Sözsüz ki biz hamımız Singapur'dan eşidəndə, mən son 2 ildə Singapur'da belə yəni alındı, mən 2 dəfə olmuşam. Biz Singapur deyəndə inkişaf etmiş bir dövləti təsəmmüzü gətiririk. Orada mən Singapur Management University'ndə bir praktikadaydım və mən sizə deyim ki, Singapurlar olar Çinlidir. Doğrudan da qaydalara riayət edən bir millətdirlər. Bununla heç bir problemləri yoxdur. Amma buna baxmayaraq Singapurda cəzalar bəlkə dünyada ən yüksək olan cəzalardır. Yəni orada cəmi belə deyək də xırda qanun pozuntusuna ağzında saqqızla geçsən küçədə artıq o da cərimələnir. Yəni çox ciddi cərimələr var və pandemiya ilə bağlı da belə çox sərt şərtlər, qaydalar tətbiq olunmuşdu. Onun tam əksi Braziliya idi. Mən San Paulo deməli San Paulo'da olduğum dövrdə mart ayında o 20 milyonluq şəhərdir. Dünyanın ən böyük megapolislərindən biridir. Cəmi 30 nəfər yoluxmuş şəxs var idi. Mən ora gələndə 10 ya 15 gün ərzində mən oradaydım. Artıq mən oranı tərk edəndə 30 mindən çox xəstə var idi. Yəni 1-2 həftə ərzində. Niyə görə? Çünki Braziliyanın liderindən, prezidentindən tutmuş çox populist siyasətçidir. Heç kim yəni qəbul etmirdi ciddiliyi, vəziyyətin ciddiliyini. Qabil müəllim bayaq onu qeyd etdi. Yəni cənab prezident özü ya İlham müəllim də qeyd elədi. Maskanı taxaraq artıq bir mesaj göndərmişdi ki, bu ciddi bir məsələdir. Biz bununla zarafat etməli deyilik. Braziliyanın prezidentin köməkçisi xəstələnmişdi, yoluxmuşdu koronavirusa. O deyirdi ki, virus yoxdur, boş şeydir. Mən ona inanmıram. Onun köməkçisi Trump'ın köməkçisini deyəsən şey eləmişdi. O deyirdi yoxdur o virus. O xırda bir şeydir. Necə? Mən amma sonra deyəsən xalqın müraciət edib üzr istəyirəm. Gəzəndə mənə bir ruhi xəstə kimi baxırdılar ki, bu maska olan nə olan şeydir. Amma uzağa getməyək. Azərbaycana mən bəlkə də sonuncu vətəndaş idim ki, qayıtmışam Azərbaycana. Ondan sonra uçuşlar dayandırıldı. İstanbul hava limanında heç bir tədbir yox idi. Bakıya enəndə təyyarə kombinizonlu həkimlər daxil olmuşdu, bizim hərarətimizi ölçürdülər. Yəni, mən nəyi demək istəyirəm? Dövlətin gördüyü tədbirlər həqiqətən də çox vacibdir, çox vacibdir. Amma buna baxmayaraq, biz özümüz nə qədər, nə dərəcədə məsuliyyətliyik, bəlkə ondan da vacibdir. Xırda bir misal, bugün bizim biznes mərkəzimizdə, yəni ofisimiz yerləşdiyi mərkəzdə, mən liftə daxil olanda 5 nəfər cavan oğlan da ardımca ora girirlər, artıq orada bir neçə adam var idi. Deyirəm, axıb yerləşməyəcək, bu bir. Deyirəm, mehribanlaşarıq da. Deyirəm, nə mehribanlaşmaq, qardaş? Artıq biz pandemiya dövründə yaşayırıq, bu sosial məsafə olmalıdır. Nə olar ki, gözləsəniz? Baxdılar, belə düşündülər, geriyə addım attılar. Amma mən onu deməsəydim, yəqin ki, daxil olacaqlar. Bir nəfər orada yoluxmuş şəxs olsaydı, biz hamımız xəstələnəcəkdi. Özdə maskasız. Çünki binanın içində polis yoxdur, heç kim yoxlanmır, maskasız daxil olur. Yəni, bax, belə xırda misallar, amma çox vacib məsələləri qabardırlar. Onda yenə də məsələ qayıdır o şəxsi məsuliyyət məsələsində. Bəli, ona görə də mən bizim həmkarların dediklərinə qoşulmaq istəyirəm və həqiqətən də biz unutmalı deyilik ki, bu son deyil. Yeni dövrün artıq xüsusiyyətidir bəlkə də. Biz pandemiyalara öyrəşməliyik. Bəlkə onlar daha tez təkrarlanacaq. Fərqli pandemiyalar olacaq. Bəlkə bu qədər ciddi olmayacaq. Amma biz artıq müəyyən özümüzün örnəkləri davranışlarımızı istənilən halda bu reallıqdır və bunun birgə həllinə nail olmaq üçün hər birimizdən bu işdə, bu prosesdə fəal iştirak etmək qalır və bugünkü müzakirəmizin vaxtı isə artıq efir vaxtına nisbətdə bitməkdədir. Mən təşəkkür edirəm yenə də hər birinizə vaxt tapıb studiyamıza gəldiyinizə görə. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.